Salam mebellərim nöqtə istifadəçilər, bu biləcərdə olan stol mağazasını sizə göstərmək istəyirəm. Burada bütün modellərdə stol stullarım var. Topdan satış da mümkündür. Tək-tək stol stul olaraq da satışı mümkündür. Yəni çeşidlər çoxdur. Baxmaq üçün sadəcə bir mağazana ancaq stol stul qoymuşuq. Bir də mətbəx mebelləri filan. Göstərə bildiyim qədər göstərəcəm sizə.